Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin nəzdində fəaliyyət göstərən Azərbaycan Fransız Universitetində Fransız-Azərbaycan Əmək və Kariyera sərgisi açılıb. Tədbir Fransanın Azərbaycandakı səfirliyi, UFAS, Azərbaycan-Fransa Ticaret Palatası, Azərbaycan-Fransa Məzunları Asosiasiyası tərəfindən təşkil edib. Sərgi Fransada ali təhsil almış, həmçinin gənc frankfonlara və digərlərinə Azərbaycanda kariyera və əmək imkanlarını kəşf etmək arzusunda olan bütün akademik profilli gənclərə ünvanlanır. Sərgi onlara Fransa və Azərbaycan şirkətlərinin nümayəndələri ilə ünsiyyət qurmağa və Fransada ali təhsil alan bir çox Azərbaycanlı məzunun peşəkar uğur yollarını kəşf etməyə imkan yaradır. Müəyyən sahələri təmsil edən bir çox şirkətlər bu tədbirdə iştirak edir. Şirkətlər iştirakçıları öz təqdimat stendlərinə qəbul edirlər. Qeyd edək ki, sərgidə Bakıda fəaliyyət göstərən fransız tədris qurumları da məlumat stendləri təqdim edirlər. Bu günləri Azərbaycan Fransız səfirliyi, eləcə də Fransa-Azərbaycan Ticarət Palatası və Azərbaycan Fransız Universiteti ilə birgə əmək və kariyera sərgisi təşkil olunmuşdur. Qeyd etmək istərdim ki, bu növbəti kariyera sərgisidir və bu tədbirin təşkil olunması artıq bir müddətdir ki, həyata keçirilir, hazırlanır və biz bu günləri çox şadıq ki, bir sıra istər dövlət, istər qeyri-dövlət sektorundan olan nümayəndələr, təşkilatlar bu tədbirə qatılmışlar. Bu tədbir istər məktəblilər, məktəbin sonuncu sinifində təhsil alan şagirdlər, eləcə də tələbələr və təhsillərini artıq bitirmiş və yaxud da ki, məzun olmuş insanlara şamil edilir. Zakir Rəhimli, Çingiz Abdullayev, Səs TV.